Apparat təminatının ikinci hissəsində bu gün dərsnin reqlamenti bu formadadır. İlk öncə daxili və xarici yaddaş qurğularından danışacağıq. Daha sonra John von Neumann arxitekturasının mərkəzi hissəsi danışıldığı üçün periferiya hissəsindən və daxil etmə, xaric etmə qurğularından danışacağıq. İlk birinci növbədə danışacağımız məsələ yaddaş nədir? Yaddaş kompüterin yadda saxlama qurğularında verilənlərin saxlanmasını təmin etmə qabiliyyətidir. Bax belə bir tərif var özü düşünmürəm ki, bu qəbula düşər, lakin yenə də bu tərifi bilməyiniz məsləhətdir, çünki demin kitabında bu cümlə var. Yaddaşın özünə məxsus funksiyaları və xarakteristikaları var. Yaddaşın üç funksiyası var. İnformasiyanı digər qurğulardan qəbul edir, onu öz yadında saxlayır və əlbəttə ki, digər bir başqa qurğuya ötürür. Xarakteristikaları isə bunlardır. 1. Yaddaşın həcmi. Əlbəttə yaddaşın həcmi nə ola bilər? Yaddaşa saxlama biləcək informasiyanın maksimal həddi ola bilər ki, günümüzdə bu gigabaytlarla və terabaytlarla ölçülür. İkinci yaddaşa müraciət vaxtıdır. E, əgər biz hansısa bir diskin və yaxud hansısa digər bir kardi yaddaş qurğusunun, yəni daşıyıcının üzərinə informasiya yazırıqsa, informasiya yaza bilməyimiz üçün bizə lazım olan ən qısa vaxt, yəni ən minimal vaxt lazımdır ki, o müraciət vaxtı sayılır. Yəni diskə məlumat yazanda o sənə cavab verirsə və sən onun üzərinə məlumat yazmaq istəsən. Məlumatı yazmaq üçün sənə lazım olan ən qısa vaxt adlanır yaddaşa müraciət vaxtı. Üçüncü isə yazılış sıxlığıdır. Bilirsiniz ki, disklərin ölçüsü kifayət qədər kiçik olur və diskin üzərinə məlumat yazanda o vahid səth ifadəsi eni və uzunluğu 1 mm olan səthdən söhbət gedir. Yəni eni və uzunluğu 1 mm olan sahəyə düşən bit sayına deyirik yazılış sıxlığı. Əlbəttə Çikabuldə sual düşərsə yaddaşın xarakteristikalarının izahları yox, yalnız adları qarşınıza çıxacaq, lakin yenə də bilməyiniz məsləhətdir dedim sizə. Yaddaş funksional olaraq iki yerə bölünür. Bura aidir, daxili yaddaş qurğuları və xarici yaddaş qurğuları. İlk öncə biz danışacağıq daxili yaddaş qurğularından. Daxili yaddaş qurğuları informasiyanı emal etmək və eyni zamanda emal olunarkən onu yadda saxlamaq üçün 6 daxili yaddaş qurğusu var ki, onların 4 dənəsi elektrik enerjisindən asılı, qalan 2 dənəsi elektrik enerjisindən asılı deyil. Biz keçən dərs söhbət əsnasında register və video yaddaşdan danışmışıq. Ona görə oralara bir də çox qayıtmaq istəmirəm. Lakin kiçik də olsa bir xatırlatma etmək istəyirəm ki, register yaddaş mikroprosessorun içindəki yaddaşdır. Kompüterin ən sürətli yaddaşıdır. Əzmi 1 kilobaytdan aşağı olur və eyni zamanda ə informasiya bu yaddaşda emal olunur. Və sıfırlar, birlər şəklində. Video yaddaşdan nə vaxt danışmışdıq? Keçən dəfə demişdik ki, video yaddaş video kartının içərisində olan yaddaşdır və GPU, yəni qrafik emal qurğusunun emal etdiyi məlumatları, qrafik məlumatları müvəqqəti olaraq öz yaddaşında saxlayır və sonrakı addımda onu monitora ötürür ki, onu göstərsin. Əlbəttə ki, video yaddaşın qısa ifadəsini də biz görmüşdük. RAM yazılırdı. Yadınıza düşür yəqin ki. Keçən dərs danışdığımız registerlən keş e, əsafolla videoda şey idi ki, bunların ikisi daxili və elektrik enerjisi ilə asılı olan yaddaşlar idi. Keş yaddaşdan davam edirik. Keş yaddaş nədir? Deməli bilirsiz, kompüterdə proqramlar passiv olanda xarici yaddaş qurğusunda aktivləşəndən sonra isə, yəni biz onu belə load ilə desək, üzərində mausun sol düyməsini iki dəfə sıxandan sonra isə onlar xarici yaddaşdan RAM-a, yəni əməliyyat yaddaşına işərir. Və əlbəttə ki, həmin bu RAM-da olan proqramları emal etmək üçün bizə mikroprosessorun köməyi lazımdır. Və əgər mikroprosessor özü təşəbbüs göstərib əməli yaddaşa müraciət edərsə və ordakı informasiyanı emal etməyə cəhd göstərərsə, bu zaman vaxt ləngiməsi olacaq. Nəyə görə? Çünki RAM-ın sürəti keş yaddaşla müqayisədə aşağıdır. Və ona görə də bu yaddaşın sürətinin aşağı olması informasiyanın emal prosesini ləngidəcək və kompüterin məhsuldarlığına birbaşa mənfi təsir göstərəcək. Ona görə də mikroprosessorun içərisində keş yaddaş deyilən bir yaddaşa ehtiyac duyulur, belə bir zərurət yaranıb. İşin nədən ibarətdir? Mikroprosessorun əməli yaddaşa müraciətinin sürətini artırmaq üçün. 1-ci level keş yaddaş mikroprosessorun içərisində, 2-ci səviyyəli keş yaddaş isə mikroprosessorla RAM-ın, əməli yaddaşın arasında yerləşir. Bununla yanaşı, real həyatda biz keş yaddaşın varlığını necə hiss edə bilərik? Düşün ki, kompüter açırsan və ə, xarakteri mürəkkəb olan bir əməliyyat yerinə yetirirsən. Və əgər bu əməliyyat birinci dəfə sənə 10-12 saniyə ərzində təklif olunursa, növbəti dəfə kompüteri söndürmədiyini təqdirdə əlbəttə ki, kompüteri söndürmədiyini təqdirdə 1 saat sonra sən o əməliyyatı yenidən icra etməyə cəhd göstərsən, bu zaman sənə 2-3 saniyə ərzində təklif olunacaq. Bu da keş yaddaşın varlığına özünü göstərir ki, keş yaddaş verilənləri e, mikroprosessorun ki, emal eləyir, o öz yadında saxlayır. Və əgər biz kompüteri söndürməsək və əməliyyatı yenidən yenidən etsək, daha sürətli bir şəkildə bizim qarşımıza o əməliyyat çıxacaq. Aydındır? Amma testdə sual düşəndə bütün bunlar düşməyəcək. Nə çıxacaq? Keş yaddaş harada yerləşir? Ana platanın üzərində yerləşir. Keş yaddaşın tərifi nədir? Keş yaddaş mikroprosessorun əməli yaddaşa müraciətinin sürətini artırır və son olaraq birinci səviyyəli keş yaddaş harda yerləşir? ikinci səviyyəli keş yaddaş harda yerləşir? Keş yaddaş elektrik enerjisi ilə aslı olduğu üçün kompüter söndürüldükdə içindəki məlumat tamamilə sıfırlanır. Sonuncu daxili və elektrik enerjisi ilə aslı olan yaddaş qurğusu isə RAM-dır. RAM əməli yaddaş qurğusu və ya xüsusilə də operativ yaddaş, müvəqqəti yaddaş adları ilə də görə bilərsiniz. Nisbətən qədim ədəbiyyatlarda sevic yoldaş və fəaliyyətdaş adlarında görmək mümkündür. Hansı ki, mən bunu çox vaxt magistr qruplarında deyirəm, zarafat formatında deyirəm ki, aramızda bəzi tələbələr var ki, onlar çox qədim kitablara meyl eləyirlər və deyirlər ki, bizim ailə gələnəyimizdir, xalam qızının yoldaşının oxuduğu 93-cü il istehsalı kitabı oxuyacam mən, onunla gələcəm magistrə və orada da əlbəttə Ram ifadəsinin yanında sevic yoldaş və fəaliyyətdaş ifadələrində görür. Qaçım bugünkü gündə bunlar o qədər aktual ifadələr deyil. Testlərdə operativ yaddaş, əməli yaddaş və RAM ifadələrini daha aktiv şəkildə görə bilərsiz. RAMın nə olduğu haqqında keçən dərslərimizdə məlumatlıyıq. Gördüyünüz şəkildə siz RAMın ana plataya birləşdirilməsi üçün gördüyünüz bu DDR slotuna yerləşdirilməsini görə bilərsiniz. Bəs RAM nə üçündür? Bu çox önəmli bir sualdır. RAM nə üçündür? Proqramlar passiv olanda onlar dedik ki, xarici yaddaşda yerləşir. Proqramlar açılarkən ki biz onu emal eləmək üçün mikroprosessor müraciət edəcə ona, həmin vaxta gəlir düşür olur RAM-ın içərisində. Yəni elmi dildə desək, əməli yaddaşın işi aktiv proqram və verilənləri yalnız emal olunduğu müddətdə yadda saxlamaqdır. Nə qədər ki proqramı bağlamamısan, nə qədər ki kompüter söndürməmsən, nə qədər ki kompüter qəfil elektrik enerjisi itirib sönməyib, bu məlumatlar qalacaq RAM-ın içərisində. Tərifimi bir daha təkrarlayırıam. Aktiv proqram və verilənlərin yalnız emal olunduğu müddətdə saxlanıldığı yer əməli yaddaş və yaxud da RAM sayılır. Günümüzdə RAM-ın həcmi e, notebook və personal kompüterlərsə 8, 16, 32 olmaqla dəyişir. Ən böyük həcmli RAM isə e, super kompüterlərin 128 GB-a qədər olan RAM-ıdır. Belə RAM haqqında bu qədər bizə kifayətdir. Artıqlaması ilə Biz qayıdırıq əvvəlki səhifəyə və burada artıq bizə aydın olur ki, biz daxili yaddaş qurğularından elektrik enerjisindən aslı olan yaddaşları yekunlaşdıra bildik. Bundan sonra danışacağımız yaddaşlar daxili olmasına baxmayaraq həm də daimi sayılır, çünki bunlardan informasiya kompüter söndürülükdə də silinmir. Bu yaddaşların birincisi elə ROM-dur. Read Only Memory. Bu qurğu ana plataya birbaşa birləşdirilir, heç bir slota ehtiyac duyulmadan. ROM-un işi nədən ibarətdir? İstifadəçi buraya məlumat yaza bilmir. Eyni zamanda istifadəçi burada məlumat silə bilmir. Bu yaddaş müəssisə tərəfindən yerləşdirilmiş yaddaşdır. Hansı ki, yaddaşın işi nədən ibarətdir? Kompüterin işləməsi üçün zəruri olan test, diaqnostika və xüsusi nəzarət proqramlarını özündə saxlayır. Ki biz birazdan deyəcəyik, bu proqramlar BIOS proqramları sayılır, BIOS-a aid olan proqramlar sayılır. Kompüter söndürüldükdə İçindəki məlumat sıfırlanmadığı üçün ROM-un digər bir adı sabit yaddaşdır. Yaddınıza saxlayırsınız. Əlbəttə elektrik kəsiləndə sıfırlanmaması da burada çox önəmli bir məqamdır. ROM-un içərisində iki önəmli komponent var. Birinci komponent CMOS-dur, yaxud da bəzən buna SIMOS deyirlər. Biraz ingilis dilindən çırtdıyanlar var ki, onlar CMOS-la razlaşmırlar. Mən də onlara deyirəm ki, SIMOS olsun, sənin aləmində qoy SIMOS olsun. CMOS batareyadır. Metal oksid yarımkeçirci batareyadır və bu bateriyanın işi kompüter söndüyü olan müddətdə vaxt, tarix, konfiqurasiya, parol və BIOS-da olan dəyişiklikləri yadda saxlamaq üçündür. Ki burada ən populyar olan vaxt, tarix və konfiqurasiya, bir də parol sözüdür. Bundan əlavə CMOS əlbəttə o da daimi deyil, müəyyən bir müddətdən sonra 5 ildən 10 ildən sonra o da öz fəaliyyətini dayandırır və onu da dəyişməyə ehtiyac duyulur. Lakin elektrik enerjisindən aslı deyil sinəci məlumatlar kompüter söndürülükdə sıfırlanmır. CMOS-un qəbulə düşmə ehtimalı həddindən artıq çoxdur. Çünki tez-tez suallar çıxır. Yəni bu yaxın 5-6 ay əvvəl qabaqda axırıncı dəfə CMOS nədir deyə sual verilibmişdi. Diqqətli olun. ROM-un içərisində olan növbəti komponentimiz də BIOS və yaxud BIOS dediyimiz Basic Input Output System-dir. İşi nədan ibarətdir? Bu kompüter işə düşəndən sonra biz görürük ki, ə, ekranda qeyd olunub müəyyən müddətdən sonra xoş gəlmisiniz və yaxud welcome dobro požalovat. Bu ifadələrə qədər bizim görmədiyimiz müəyyən addımlar var ki, bu addımlar BIOS tərəfindən həyata keçirilir. BIOS nə edir? Kompüter işə düşəndən sonra əməliyyat sistemini xarici yaddaşdan götürür, onu diaqnostika eləyir və onu əməliyyat yaddaşa yükləyir. Sonra biz kompüteri normal şəkildə idarə edə biləcəyik. BIOSun içərisində bir də POST əməliyyatı var ki, düzü bu da BIOSun içində gedir, amma sırf ayrıca bir əməliyyatdır ki, post emaliyatı kompüterin qurğu hissəsini, yəni ə, deyək, əməliyyat yaddaşı, mikroprosessoru, video kartı və dəmir hissəsində digər qurğuları testdən keçirir. Yəni BIOSun bir halda şey əməliyyat sistemini yükləməkdirsə, postun işi nədir? BIOSun içində olmaqla digər qurğuları testdən keçirir. İndi sizə 3 fərqli anlayış göstərəcəyəm ki, bunlar cümlə şəklində bir-birinə çox oxşasa da testlərdə bizə problem yaradır. Nədir? Birincisi bulardan driverdir. Driver proqram təminatıdır və bu proqramın işi nədir? Proqram yeni quraşdırılmış periferiya qurğularını, yəni tutaq ki, böyük ölçülü printer, skaner kimi qurğuları sistemə tanıtmaq üçündür. Yəni əməliyyat sistemi tərəfindən bu qurğunun tanıtdırılması üçün lazımdır proqram. Biz real həyatda balaca bir nümunə göstərim sizə. Tutaq ki, bir printer almışıq. Printeri kompyuterə USB portu vasitəsilə tanıtmağa cəhd göstərir. Tan, yəni toxunan daxil olan kimi kompyuterə, yəni USB portuna qoşan kimi avtomatik müəyyən bir səs gəlir. Həmin o səs o demək idi ki, artıq bizim kompüterin mərkəzi prosessoru bir qurğunun kompüterə quraşdırıldığına, yəni hal-hazırda taxıldığına şahid oldu. Yəni bunu, eee, bildi ki bir qurğu bizə qoşuldu. Aydındır? Bu kontrollerin işidir. Kontroller Yeni qoşulmuş qurğuların sistem tərəfindən tanınmasını təmin edən mikrosxemdir. Bəzən görürsüz hansısa bir qurğunu kompüterə taxırıq, sistemdən o səs gəlmir və ekrana bildiriş gəlmir ki, yeni qurğu quraşdırıldı bizə. Deməli, kontrollerində problem var ya da qurğunun özündə problem var. Yeni qurğunu kompüterə quraşdıranda, yeni qurğunu kompüterə ə, birləşdirəndə əgər səs gəlirsə və sistemin ekranına bildiriş gəlirsə ki, sistem bu qurğunu tanıdı, Bu nəyin işidir? Kontrollerin işidir. Ondan sonra biz xüsusi driver adlanan proqramı yükləmək məcburiyyətində qalırıq ki, əgər driver adlanan proqramı yükləməsək, tutaq ki, printerimiz kompüter tərəfindən tanınır, bilinir ki, hansısa bir qurğu daxil olundu, lakin o qurğunun xarakteri, o qurğudan necə istifadə eləmək olar, onu bilmir. Onu dediyim şeyləri nə başa salır ona? driver başa salır. Yəni bunu iki dənə sadə cümlə ilə də deyə bilərdim, sadəcə olaraq sizin başa düşməyiniz üçün biraz uzatdım məsələn ki, yeni quraşdırılmış qurğunun sistem tərəfindən idarə olunmasına şərait yaradan proqram driverdir. Eyni şək şey, mikrosxem tərəfindən yerinə yetirilirsə bu kontroller sayılır. Bir də keçən dərsimizdə bir ifadə öyrənmişdik, qarışdırmayasınız deyənə buna qoymuşam sizə. Daxili qurğuların işini idarə edən mikrosxem də tipsə sayılır. Aydındır? Görsüz cümlələr bir-birinə nə qədər çox oxşuyur? bir çox fərqlərini tutmaq lazımdır ki mən burada qeyd etmişəm sizə üçün. Daha chipsetin nə olduğunu demirəm, keçən dərs danışmışdı. Daha bilirsiniz, sonuncu daxili yaddaş qurğusu EPROM-dur. Bu EP abbreviaturası Erasable and Programmable ifadəsindən götürülüb. Yəni bunun adi ROM-dan fərqi ondan ibarətdir ki, burada gördüyünüz dırnaq arası pəncərənin köməyi ilə biz burdakı məlumatları silib yenidən yaza bilərik. Hansı ki, Roma demişdi ki, belə bir müdaxilənin olunması mümkün deyil. Əlbəttə bu məlumat silmə işi bizim bilavasitə edə biləcəyimiz bir şey deyil. Laboratoriya şəraitində e, intensiv şəkildə ultrabənövşəyi işıqların şüalandırılması ilə bu həyata keçirilir. İçindəki məlumat silinir və yenidən proqramlaşdırılır. Deməli testdə sual versələr ki, hansı yaddaşdı yenidən proqramlaşdırıla bilər? Hansı yaddaşdı e, içindəki məlumatı silib yenidən yazmaq olur? daxili yaddaşdan söhbət gedir. Deyəsən ki, flash yaddaşdır. Və əlbəttə ki, bunu flash kartla və yaddaş kartı ilə səhv salmamalısan, qarışdırmamısan. Haqqında flash yaddaşın ə, belə bir funksiyası var. EPROM idi bu. Erasable and Programmable. Və tələbələr bunu necə yadda saxlayırlar? Cavanlar bilirsiniz də, biraz belə ə, maraqlı olurlar belə fantaziyalarda. Deyirlər ki, EP-ni biz belə oxuyuruq, EP. Və öz yadımıza saxlayırıq ki, EP nə ola bilər? Yəni yenidən proqramlaşdırıla bilən. Yaxşı. Gözəl bir fantaziya da alqışladım mədə. Sən də istifadə eləyirsən gələcəkdə. Daxili yaddaş qurğuları yekunlaşandan sonra biz daxili yaddaş qurğularına bağlı belə bir piramidaya baxmalıyıq. Piramidanın yuxarısından aşağıya düşdüyümüz zaman biz get-getə sürətin azalmasının, amma həcmin artmasının şahidi oluruq. Deməli ən aşağı sürətli yaddaş streamerdir, çünki o ən aşağıda yerləşir, amma ən sürətli yaddaş hansıdır? Deməli registrdir ən sürətli yaddaşın o sürətləri mən qabağında qeyd eləmişəm həcmlərində. Bilməsəniz də olar. Mən bu magistrlar üçün bəzən vacib olur, ona görə onları qoymuşam. Sol tərəfdə həcmləri, sağda isə işləmə sürətini qoymuşam. O NS nanosaniyədir, MS də millisaniyədir. Neyse. Kompüterin ən sürətli yaddaşı register yaddaşdır. Ondan sonra keş yaddaş, əməliyyat yaddaş, xarici yaddaşlar da öz arasında. Ən sürətlisi SSD, sonra hard disk, ros trimer. Biz SSD nədir, hard disk nədir, streamer nədir? Birazdan o barədə geniş danışacağıq. Bu piramida bizə nə kimi şərait yaradır? Yaddaşın sürətinə görə artma, azalma, eyni zamanda həcmə görə artma, azalma ardıcılığını bilə bilmək üçün. Tamamdır, keçin digər məsələyə. İndi biz periferiya hissəsindən yalnız və yalnız xarici yaddaş qurğularından danışacağıq. Hələ ki, çünki periferiya hissəsi başqa qurğulardan da ibarətdir. Qardiya yaddaş qurğuları, giriş-çıxış qurğuları və idarəetmə bloku. Bunlardan danışıb, ondan sonra ə, təkcə xarici yaddaş qurğularını yekunlaşdıracağıq. 18-ci slayda çatdıq, biz hal-hazırda 12-yik. 18-ə çatandan sonra birinci sual-cavabımız olacaq. Ona görə də maksimum diqqətli olun ekrana ki, sizə verilən suala cavab verə biləsiniz. 13-cü sualdan 13-cü slayddan düzəldirəm, davam edəyəcəyik. Burda bizlə görə bilərik. Daxili yaddaşın tərifi necə idi? Daxili yaddaş informasiyanı emal etmək və yaxud emal zamanı onu yadda saxlamaq üçün. Əlbəttə ki, daxili yaddaş qurğularının bəziləri elektrik enerjisinə asılı, bəziləri asılı deyil. Bəs xarici yaddaş qurğuları necədir? Xarici yaddaş qurğuları proqram və verilənləri uzun müddət yadda saxlamaq üçündür. Bununla yanaşı, heç bir xarici yaddaş qurğusu elektrik enerjisindən asılı İş prinsipinə görə bölünür ardıcıl müraciətli və birbaşa müraciət. Ardıcıl müraciətliyə ilk və tək nümunəmiz bu stimmer kasetləri ola bilər. Stimmer qurğunun adıdır, kasetdəki gördüyünüzdür. Bu qurğu məlumatı maqnit lenti üzərinə yazan bir qurğudur, stimmer. Nə kimi üstünlüyü var bu stimmer kasetlərinin? Birinci üstünlüyü ondan ibarətdir ki, etibarlıdır. Yəni üzerindəki informasiya rəqəmsal olmadığı üçün, analoq olduğu üçün bura virus yoluxması demək olar ki 0 ehtimaldır. İkinci üstün cəhəti odur ki, lentin artırılması sayəsində həcmi 1 petabayta qədər artırıla bilər. Əlbəttə söhbət burada ekranda gördüyünüz quruqlardan getmir. Bu balaca kasetlərin həcmi 120 megabayt, toy kasetlərinin həcmi isə 5 gigabayt olur. Amma lenti artdıqca həcmi artırmaq mümkün. Və Bütün bu yaxşı cəhətlərin, müsbət cəhətlərin fonunda bir mənfi cəhət var ki, bu günkü ində gün onu istifadə etməməyimizə gətirib çıxarır. O da onun sürətinin aşağı olmasıdır. Yəni burada məlumatın ardıcıl işlənməsi, təkcə ki, sən kasetdə mahnıya qulaq asırsansa, birinci mahnı üzərində ehtizad edə 7-ci Məmməd bağırdı. Sən bu 1-dən 7-ciyə gəlib çatmaq üçün gələr aradan bir neçə mahnını ötürəsən, ya məcbursan ki, onu əllən fırladasan, ya da gözləyəsən ki, o gəlsin ora çatsın. Aydındır? Deməli belə çıxır ki, Burda birbaşa müraciət mümkün olmadığı üçün biz lentin fırlanmasını gözləməli olduğumuz üçün bu yaddaş qurğusuna deyiblər ardıcıl müraciətli yaddaş qurğusu. İndi isə biz birbaşa müraciətli yaddaş qurğularına yolumuza davam eləyəcəyik. Dostlar yavaş-yavaş mazadan bəziləri ə, çıxır, görürəm mən. Həmişə demişəm, bu gün də deyirəm indi qoy videoya da düşsün. İnformatika oxumaq üçün həqiqətən də baş lazımdır. Əlbəttə ki, hər kəsində başı üçün deyil bunu öyrənmək. Bütün bu sadələşdirilmiş materialların fonunda sənin başın da olmalıdı ki, verilmiş məlumatlara qəbul edə biləsən. Başın olmayan da bax belə dərsin əvvəlində qoşulub özün özünü aldadırsan ki, tutub mən öyrənəcəm. Dərsin ortasında artıq çıxırsan. Kiçiklərinin kim olduğunu da bilirəm, lakin onlar üçün gözləmək mövqeyindəyəm hələ ki. Davam edirik. Birbaşa müraciətli xarici yaddaş qurğuları. Birbaşa müraciətli xarici yaddaş qurğuları, gördünüz kimi, 3 önəmli bölməyə bölünür. Bunların birincisi maqnit diskləridir, ikincisi optik disklərdir, üçüncü də inteqral sxemlərdir. Maqnit diskləri, optik və inteqral sxemləri ayrıca biz danışacağıq, hər biri ayrı-ayrılıqda. Lakin burada bir önəmli məqamı diqqətinizə çatdırıb keçirəm növbəti slayda. Maqnit disklərindən informasiya maqnit başlığı ilə oxunur. Optik disklərdən şərh informasiya lazer şüası ilə oxunur. Bak, bu ifadələr mütləq əzbərdən bilməlidir. İndi biz maqnit disklərindən başlayaq. Birinci maqnit diskimiz yumşaq maqnit diskdir ki, buna floppy disk deyirik və xo testlərdə qabağımıza disket kimi də çıxa bilər. Çox nadir hallarda sevik maqnit disk kimi də çıxır. Bu qurğunun bu gün istifadə olunmamasının əlbəttə ki, ən böyük səbəbi nə ola bilər? 1, 1.44 megabayt həcmə malik olmasıdır ki, testlərdə çaşdırırlar. Yəni bu qurgu ilə bağlı bir dənə cümlə bilməlisən. 1 təmizə 44 megabayt da həcmi. Onu da çaşdırıb 1 təmizə 44 kilobayt yazırlar. Diqqətli ol ki, 1 təmizə 44 megabayt yazılmalıdır. Keçə növbəti qurguya. Sərt maqnit disk. Winchester də deyə bilərsən, hard disk də deyə bilərsən. Bu qurgunun iş prinsipi magnetofonun iş prinsipinə oxşayır. Üzəri maqnit təbəqə ilə örtülmüş alüminium lövhələrdən təşkil olunur. Süzi yazma oxuma başlığı məlumatı həm diskin üzərinə yazır, həm də diskdən oxuyur. Əlbəttə ki, diskə toxunmamaq şərti ilə. Bu qurğunun mənfi cəhətləri. 1-ci mənfi cəhəti oldu ki, bunun işləmə sürəti diskin 1 dəqiqədə etdiyi dövər sayından ə, asılıdır. 1 dəqiqədə etdiyi dövər sayı nə qədər sürətli olarsa, əlbəttə ki, bu da daha sürətli işləyir. 2-ci mənfi cəhəti səsli işləməsi. 3-cü mənfi cəhəti xarici təsirlərə qarşı biraz kövrək olmasıdır. Və bütün bunların fonunda bizimlə bunlar bir o qədər də çox istifadə olunmur. Səbəbi də artıq sadi oldu. Da kiminsə səsi açıqdır, onu bağlamağa cəhd göstərin zəhmət olmasa. Videoya düşür. İzləyicilərimizə narahat de. Bu da sərt maqnit diski. Həcmi barəsində əgər soruşmaq istəsənsə 4 terabayt həcminə qədər bugünkü gündə 6 4 6 terabayta qədər artır. Həcm. Növbəti qrubumuzdan davam edirik. Növbəti qrubumuz CD disklərdir. CD disklər 80-ci illərin əvvəllərində əvvəlcə mahnıların saxlanması üçün nəzərdə tutulmuşdusa, günümüzdə bura bir çox informasiya növünü yerləşdirmək mümkündür. 700 MB standart həcmə malikdir. Bu altdə sarı ilə verdiyim magistrlar üçündür, çünki həm də BA kateqoriyaları klaster anlayışını öyrənirlər və ona görə bilirlər ki, heç bir xarici yaddaş qurusu üstündə yazılmış həcmin hamısını verə bilməz. Lakin testdə sual verəndə ki, nə qədərdir CD-nin həcmi? Cavab verməlsən 700 mega. Yəniyin daşıyıcı kimi növləri CDR, RW və ROM-dur. CDR və CD-ROM bir dəfə yazıla bilən disklərdir və bu disklərə yenidən məlumat yazmaq mümkün deyil. Bir dəfə yazdı məsəl. Amma CD-RW-a dəfələrlə məlumatı yazıb silmək mümkün. Lakin tələbələri çaşdıran bir önəmli məqam ondan ibarətdir ki, CD-ROM deyəndə həm CD diskin Yalnız bir dəfə yazıla bilən disk növündən söhbət gedirsə, eyni zamanda CD-ROM həm də bir qurğudur. Hansı qurğuya CD-ROM deyirik biz? Gəlin sizə bunu internet üzərindən şəkil formasında göstərəm. CD-ROM nədir və biz nəyi çaşdırmamalıyıq? Bax. Şəkildə diqqət eləsənsəz görəcəksiniz ki, burada 2 dənə CD-ROM qeyd olunub. Biri diskin bir növüdür, biri də drive mənasında CD-ROM Solid diskin bir oxuyucusudur. Ayda da, yəni testlərdə düşəndə bu məsələni çaşdırmayın. Keçirik DVD disklərə. DVD disklər digital versatile diskdir. Çöldən eee Solid diskə çox oxşasa da, həcm baxımından ondan dəfələrlə böyükdür həcmi. Standart həcmi 4.7 gigabaytdır. Testlərdə də elə bu düşür, lakin müasir dövrdə də DVD-lərin artırılıb həcmi 17.4 gigabayta qədər qaldırılmışdır. DVD-nin verilənlərin strukturuna görə 3 növü var. DVD-V məlumatlar, video, filmlər saxlamaq üçündür. DVD-A səs məlumatları üçün, DVD-D data, istənilən tip məlumatlar saxlamaq üçündür. DVD-nin daşıyıcı kimi, yenə yəni, necə ki, CD-də demişdim, DVD-ROM da həm digi diskin bir dəfə yazıla bilən növüdür, həm də DVD diskin oxuyucusuna deyirlər DVD-ROM. DVD+R, DVD-R. Bunların fərqi yoxdur demək olar ki. Hər içisi bir dəfə yazıla bilən diskdir. Bəs DVD+RW ilə -RW-nun fərqi varmı? Bəli var, çox incə bir məqamdır. İstər DVD+RW, istərsə də DVD-RW-nun hər ikisinə məlumatı dəfələrlə yazıb silmək olar. Lakin fərq ondan ibarətdir ki, DVD-RW-a bir dəfə məlumat yazdıq, boş qalan hissəyə növbəti məlumatı da yazmaq olar. Lakin DVD-RW-da Yeni məlumat yazarsan köhnə məlumatın silinməsi tələb olunur. Aytdan da bu incə bir məqam. Bir də DVD-RAM deyirəm bir tip var ki, o da DVD+RW kimi dəfələrlə məlumatları yazıb silə bilən bir disk növü. Aytdan da düşünürəm ki, dövlət qulluğuna bu qədər dərindən düşər. Amma əlbəttə ki, biz işimizi möhkəm tutmalıyıq. DVD-dən sual düşsə deyəcək ki, həcmi nə qədərdir və yaxud DVD+RW ilə -RW-nun fərqi nədir? Keçərəm digər məsələyə və bu səhifə hələlik 1-ci sual-cavab üçün yetərli idi. Dərsi dayandıracam, sual-cavab olacaq, sonra dərsin ikinci hissəsini davam edəcək. SSD. SSD Solid State Diskdir. Bu "state" sözü statik mənasına gəlir və bu qurğunun üzərində heç bir hərəkət edən mexaniki hissənin olmadığı üçündür. Buna buna görə statik deyirlər buna. Müasir dövrdə hard diskini əvəzləyicisidir. RAM texnologiyasının hazırlanması nə deməkdir? Yəni burada məlumat RAM-da yazıldığı kimi çipin üzərinə, yəni mikrosxemin üzərinə yazılır və oradan çox sürətli şəkildə oxunur. Ədəbiyyatların bəzilərinə görə 2-3 dəfə, bəzilərinə görəsə 10 dəfəyə qədər nədən hard diskdən sürətlidir. Sürətli olması, eyni zamanda məlumatları sürətli şəkildə iş işlətməkdən əlavə səssiz işləməsi, xarici zəviələrə qarşı davamlı olması bu gün onun hard diski bazardan sıxışdırıb çıxartmasına gətirib çıxardı. Əgər siz məlumatı olanlar bilirlər, M2 deyilən bir yaddaş qurğusu da var. O da bundan daha sürətlidir. Lakin Dövlət İmtahan Mərkəzinin kitabında o barədə məlumat yoxdur deyənə mən sizə o barədə məlumat verməyəcəm. Sonuncu xarici yaddaş qurğumuz flash kartdır. Bu dedik flash yaddaşla qarışdırılmamalıdır. Flash kartla bağlı 4 önəmli cümləni hamı bilməlidir. 1. Flash kart xarici yaddaş qurğusudur. 2. Elektrik enerjisi ilə aslı deyil. 3 informasiyanı uzun müddət saxlamaq üçün xüsusi mikrosxemləm təmin olunub. 4 Windows əməliyyat sistemi xüsusi driver yazılmadan bu qurğunu tanıyır və nəhayət 5 flash kartdan silinən fayllar zibil qutusuna düşmür. Ayındır. Gəlin hələlik pauzasını verirəm. Birazdan davam eləyəcəyik. Hələ ki birinci sual cavabımız. Dərs növbəti hissəsində biz artıq birinci hissədə 23 dənə suala baxdıq, bilmədiklərimizi öyrəndik. İndi artıq bizə məlum oldu ki, biz maksimum diqqətli olmalıyıq ki, dərsin sonunda olan növbəti suallarda da birinci də göstərdiyimiz performansı göstərə bilək. Giriş-çıxış qurğuları yalnız informasiyanı daxil edən qurğulara deyirik giriş qurğuları, yalnız xaric edənlər çıxış qurğusu, giriş-çıxış isə həm daxil, həm xaric edən qurğulardır. Giriş qurğularından biz klaviaturadan keçən dərs tanıışmışdıq. İndisə mausdan davam edirik. Maus. Maus kursorun ekranda idarə olunması. Kursor deyəndə ekranda gördüyünüz oxdan söhbət gedir. Eləcə də kompüterdə, kompüterin içərisində də olsun, əmrlərin daxil edilməsi və əlbəttə ki, kompüterin işinin müəyyən anlamda idarə olunması üçün lazım olan giriş daxil etmə qurğusudur. Burada olan sol düymə təsdiq etmə düyməsi üçün, təsdiq etmə məqsədi ilə istifadə olunur. Sağ düymə köməkçi düymədir. Buna kontekst menyu düyməsi deyirlər. Olduğumuz yerə uyğun olaraq köməkçi menyunu açır. Orta düymə də deyəcək üçündür. Əlbəttə bir e, səhifədən səhifəyə deyək, indi slayddan slayda keçmək üçün bizə lazımdır. Köhnə dərslərimizdən bizə məlumdur ki, bu qurğunu ana plataya birləşdirə bilmək üçün, tam tə birləşdirə bilmək üçün bizə lazımdır komportu, PS2 və USB. Əlbəttə bu gün biz onlardan yalnız USB-dən istifadə eləyik, digərləri aşağı sürətli olduğu üçün istifadə olunmur. Mausun əvəzediciləri var. Yəni manipulator mauslar. Bunlar hansılardır? Birinci bunlardan touch pad-dir. Notebookun mausu. İkinci digitizer adlanan quruğu var. Birazdan biz ondan danışacağıq. Digitizer qurulusunun üzərinə yazan qələmin adı pen mouse. Üçüncü də trackballdur. Track, track ingiliscə belə bir söz var, track yazılır. Track oradan götürülüb lapir iz mənasına gəlir. Balldakı topdur. Bu gördüyünüz də naraca topun köməyi ilə dizayn işlərində və yaxud da cürbəcür həyatın müxtəlif alanlarında istifadə edə bilərsiniz. Bu ə, belə deyim, maus növbəndən oyunlarda da istifadə edirlər. Oyunlarda 360 dərəcə fırlanmaq, ayağının altına baxmaq kimi funksiyaları bizim üçün aktivləşdirir. Sonuncu iki qurğu da joysticklə joypaddir. Bizim belə arasında çox vaxt bu na joystickdilər, lakin joystick soldakinin adıdır çünki ingilisnə stick sözü dubuq mənasına gəlir və aydın məsələdir ki, çubuğa daha çox boxşuyur, nənki. Bu isə joypaddir. Keçirik digər məsələyə. Növbəti giriş qurğumuz isə digitizer. Bu sözü çox eşidirsiz, çox da eşidəcəksiz. Digitizer qurğusunun işi qələmlə məlumatların daxil edilməsi üçündür. Düşünün ki, sizin kompüterinizin ekranının yanısı yanısıdıldığı başqa bir planşet var. Həmin planşetin üzərinə siz qələmlə də məlumat daxil edirsinizsə, sanki kompüterinizin ekranını yazırsınız. Aydındı? Bu digitizer qurğusudur, şəkildir və sizə bunun altdakı ifadələri dövlət qulluğu üçün lazım deyil, magistrlərə əhəmilidir. Deyiləcək, digitizer, graphli planşet və yaxud da mühəndis planşetidir və o qələmlə qrafik məlumatların daxil edilməsini təmin edir. Deməli, giriş qurğusudur. Növbəti tv tunerdir. Tv tuner isə Ana plataya bilirsiniz PCI slotu ilə qoşulur və televiziya siqnallarını qəbul edərək kompüterin monitoruna ötürür ki, monitor da onu göstərə bilsin. Amma bu demək deyil ki, bu çıxış qurğusudur. Monitor çıxışdır, bəli. Amma TV tuner qurğusu televiziya siqnallarını qəbul etdiyi üçün giriş və yaxud daxil etmə qurğusu sayılır. Bu sol tərəfdəki peak qəbul edicini şəkildə qoymuşuq ki, bilir, qoymuşam ki, siz bilərsiz ki, söhbət nədən gedir. Zamanında O kross nandan dırnaq alası ləhnindən gələn siqnalları bu daxil edirdisə, indi bu qurğu kompüterə televizor siqnallarını qəbul edir. Şəkillər və görsəllər çox əhəmiyyətlidir ki, sən məsələni yadda saxlayasan. TV tuneri nə olduğu yadından çıxa bilər, amma bu şəkillər yaddan çıxa bilməz. Qədva düşəcəyəm tam. Növbəti qurğu MIDI klavyaturadır, hansı ki, bu qurğunun dəyişi musiqi bəstələyən zaman notların kompüterə daxil edilməsidir və əlbəttə ki, not notların daxil edilməsi, ağzımda daxil etmə dediyim üçün, bu qurğunun da daxil etmə qurusu olduğu heçəsə sir olmur. Növbəti 2 dənə giriş qurusu var ki, bunlar həmişə tələbələr tərəfindən problemlə yanaşılan ə, və yaxud şübhə ilə yanaşılır ki, bu qurğu görəsən girişdir yoxsa giriş deyil? Bu mikrofonla veb kameradır. Hər ikisi fiziki olaraq çöl tərəfə baxdığı üçün belə bir sıxıntı yaranır tələbələrdə. Malum ki, bilməlisiniz ki, mikrofon Sənə baxmasa, səndən səs ala bilməz ki, kompüterə daxil eləsin. Eyni zamanda veb kamera sənə baxmasa, səndən görüntü ala bilməz ki, kompüterə daxil eləsin. Hər ikisi öz ə, belə deyə növündə giriş qurğusu sayılır. Hər ikisi. Növbəti qurğumuz, sonuncu giriş qurğumuzdur, skanerdir. Skaner kağız üzərində olan istənilən tip informasiyanı kompüterə daxil etmək üçün lazımdır. Yəni kağızın üstündə istəyir düztur yazılsın, istəyir ora şəkil çəkilsin nə olur olsun, onu şəkil formasında kompüterə daxil edir və ona görə də giriş qurğusudur. Skaner raster qrafikası ilə işlədiyi üçün o DPI ilə onun aktiv imkanları DPI ilə ölçülür. AS kateqoriyalarını mən daha dərindən bunu izah eləyəcəm. DPI nə olan şeydir, sizə düşmür o. Qrafik fayllar PDX və TIFF-dir. Yəni skanerlə skan olunmuş fayl kompüterə daxil edildikdə onun genişləndirməsi PDX və yaxud TIFF olur. Qoşulduğu portlar da USB ilə LPT-dir ibonda köhnə dərslərdən biz bilirik. Qanerinin iş prinsipinə görə ki növü var, əllə işləyən və dolusdur. Əllə işləyənlərin izah etyəcəyi yoxdur nə iş yaradıqlarını. Görürsüz? Stolüstülər isə üç yerə bölünür. Birincisi budur flatbed. Flatbed bildiyimiz klassik skaner növüdür. Qapağı qaldırırsan, şüşə lövhənin üzərinə kağızı qoyursan, qapağı bağlayırsan, düyməni sıxırsan və beləliklə saniyələr içərisində həmin o görüntü kompüterin içərisindədir. İkinci sheetfeddir. Bu tipli skanerlər Digər skanerlərdən fərqli olaraq, ciltlənmiş məlumatları skan eləyə bilmir. Yəni bunun içərisinə kitab, jurnal filan qoymaq olmaz, çünki bura vərəqlər bir-bir yerləşdirilir. Və bir-bir yerləşdirildiyi üçün də o həmin o kağızları dartır, o tərəfindən özü çıxardır və bu dartan müddətdə də görüntünü kompüterə daxil eləyir. Nisbətən böyük ölçülü kağızlar üçündür və dediyim kimi ciltlənmiş məlumatları oraya yerləşdirmək olmaz. Gələ o kitabı cırasan ki, qoyasan. Onu. Növbəti və sonuncu da ən sonuncu bizdə overheaddir. Bu da sırf kitabların və ciltlənmiş məlumatların skan olunması üçündür. Kitabları ora başayaq şəkildə yerləşdiririk və bu şəkildə skan eləməyin şəraitini bizim üçün yaradır. Belə. Bu da skaner idi. Bilməli olduğumuz şeylər bununla yekunlaşır. Gəldik çıxış qurğularına. Deməli biz dərsin, deyək ki, deyə bilərik ki, 90%-dən artıqını bitirmişik. Çünki ən ağır məqamlar ki var idi sizə problem yaradırdı, onlar artıq bitdi. Eyni zamanda giriş qurğuları da bitdi. Biz gəlib çatmışıq 25-ci slayda, dərsi də qutaracağıq 35-ci slayda. 25-ci slaydda biz printerdən danışdıq. Printer verilən məlumatın nə olması necə olmayaraq kağız formatında çapına şərait yaradan çıxış qurğusudur. Köhnə dərslərimizdən bilirik ki, LPT və USB portları ilə qoşulur. İş prinsipinə görə içəyə bölünür. Zərbli və zərbsiz. Zərbli printerlər bu gün istifadə olunmayan aşağı sürətli və klassik printerlərdirsə, zərbsiz printerlər əksinə müasir printerlər və zərbə prinsipindən istifadə etmir. Gəlin bunlara aid nümunələrə birlikdə baxaq. Bu gün əsasən biz danışacağıq, bəzən bu videoyda baxacağıq. Birinci nümunəni danışacağıq literli printerdən. Liter printer, eee, daisy wheel prinsipi ilə işləyir. Daisy wheel mətləbə wheel təkər deməkdir, siz bilirsiz. Bunun iş prinsipi necədir? Burada belə bir dırnaq arası təkər var. Hansı ki, bu təkərin arxa tərəfinə bütün hərflər və simvollar əvvəldən qalıb formasında saxlanıb. Və bu gördüyünüz dırnaq arası çəkic zərbə ilə toxunur həmin təkərə. Təkər də kağaza toxunur və görüntü əldə olunur. Gəlin siz də birlikdə onun iş prinsipinə baxaq. Ona qədər sizə deyim ki, testlərdə çəkic sözünü görərsənsə, simvollu printer ifadəsini görərsənsə, burada söhbət danılmazdı ki, nədən gedir? Daisy Wheel, yəni liteli printerdən gedir. İndi iş prinsipinə baxa bilərsiz. <Sessizlik> o da çəkməyə eləyir. Artıq prosesin necə getdiyini siz gördünüz. Bu tipli printerlər nisbətən yüksək səviyyəli dövlət qurumlarından əsasən e, açkemələrdə və eyni zamanda nazirliklərdə var idi. Bunun biraz daha ucuz versiyası matesli printer idi. Bu aşağı səviyyəli dövlət qurumlarında, kassalarda və yaxud poçtlarda bu gün də qalıb-bəkide görmüsüz. Matesli printerin literlidən fərqi odur ki, burada çəkicinin ucunda xüsusi iynələr var və görüntünün ə, əmələ gəlməsi üçün iynənin batırılması ilə görüntü ortalığa çıxır. Yəni əgər biz digər printerdə A hərfinin bu şəkildə bir dəfəyə əldə eləyə biliriksə, sizin üçün yazıb göstərəcəm. A hərfinin bu formada biz bir dəfəyə həll eləyə bilirsə, digər bax bu gördüyünüz printerdə, yəni matrisli printerdə A hərfinin ortalığa çıxması üçün bax belə nöqtələrin batırılması ehtiyacı duyulur. Görürsüz də yəqin ki, posta sizə verilmiş o çənədə biraz diqqətlə baxsaz görərsiz ki, görüntü orda nöqtələrdən təşkil olunub, yəni iynənin vərəqə batırılması vasitəsilə görüntü ortalığa çıxır. Əsas sözümüz burda iynə sözüdür. İndi isə bunun səsinə görə əvvəzən üzr istəyirəm, lakin onu bilməyiniz üçün vacibdir. Aslındasa sizə kifayət elədi, lakin bu tipli səsə ömrünün böyük bir hissəsini keçirdən, yəni bu səsə dözməklə keçirdən poçt işçiləri var. O, elə zəhmətkeş adamlar var ki, onlar ondan ailə saxlayırlar, çavuq oturulurlar. O, o tipli şəxslərin gərək əllərindən öpəsən. Bu səsə biz hələ 15 saniyə dözməyə əziyyət çəkirik. Düşünün, 318 manat maaşla. Nəyəsə davam edirik, artıq matrisli və literli printer sizin üçün aydındır. Biz zərpsiz versiyadan yolumuza davam edirik. Zərbssiz versiyamız birinciсі lazerli printerdir. Bu elektrostatik prinsiple işləyir. Burada proses necədir? Burada ə, katricimizin içərisində standart halda əvvəllər bizdə rəng olurdu. Standart printerlərdən fərqli olaraq bunun katricinin içərisində xüsusi elektrostatik toz var. Bu toz ə, toner təchizatı adlandırılır. Testlərdə bunu görəndə biləcəksiniz ki, söhbət lazerli printerdən gedir. Prosesi isə balaca bir animasiyayla göstərmişəm sizə. Burda əsasən barabanı görürsüz. Barabanın üzərinə məlumat lazerlə ilə işlənir. O təhassüs güzüyün üzərindən məlumat işlənir barabana və qızdırılmış vərəqin üzərinə həmin o məlumat ki, işlənib baraban üzərinə yuxarıdakı lazer vasitəsilə vərəq qızdırılır və həmin o tozlar, bayaq dediyimiz toner təchizatı vərəqin üzərinə hopdurulur. Və çap prosesi bitəndən sonra da bəzi artıq qalan belə deyirnərası zibil formasında qalan o toz hissəcikləri də yenidən printerin zibil qabına yığılır. Aydındır? Yəni proses bu şəkildə həyata keçirilir. Yəni bərağın isidilməsi, isidilməsi deməyə də belə deyək, qızdırılmış vərəqin üzərinə məlumatın ə, hopdurulması ifadəsini gördün, elektrostatik toz gördün, elektrostatik prinsip gördün və yaxud toner tərcizatı gördün. Deməli söhbət nədən gedir? Tam olaraq bu printerdən gedir. Ən sürətli və ən keyfiyyətli printerimiz budur. Rəngli çap üçün isə biz istifadə edirik şırıngaqlı printerdən. Çınaqlı printerlər digər print edən fərqli olaraq onların kartridinin daxilində mayelər olur. Yəni maye deyəndə söhbət rənglərdən gedir və həmin rənglər çap prosesində xüsusi mikro püskürtücü başlıqların köməyi ilə qızdırılmamış vərəqin üzərinə hopdurulmur, nə olur? Silir bunu bir növ. Yəni buradakı mikro püskürtücü başlıqlar vərəqin üzərinə görüntünü püskürtməklə görüntünü əldə etməyimizə şərait yaradır. Yəni bunun vərəqi heç vaxt isti olmur və biraz da sürəti zəif olur. Özünüz görürsüz də yavaş-yavaş çıxır. Testə sual görsən ki, rəngli printer hansıdır? Rəngli çap üçün hansı printer lazımdır? Deyəsən, şırıngalı printer. İş prinsipi nədir? Inkjet. Ink də yəni gəlmişdən ingilisinə çəril mənasına gəlir. Və bir də mikro püskürtücü başlıq sənin üçün əsas mayak olacaq ki, testdə variantı çıxarda biləsən. Sonuncu lazerli printerdən əslaverə sonuncu zərbəsiz printer növlərindən axırıncısı isə termiki printerdir. Bu bizim məşhur ədvi çəklərini aldığımız həmin o printer növüdür. Hansı ki, o printerdə də ə, xüsusi kağız növündən istifadə edilir. Görürsüz, yəqin ki, həmin o kağızlar ə, tez qızan kiçik nöqtələrdən ibarət olur ki, istilik hesabına vərəq sürətli şəkildə qızdırılır və görüntü həkk olunur. Müvəqqəti istifadə üçün nəzərdə tutulduğuna görə Paperin öz keyfiyyəti də, görüntünün keyfiyyəti də bir o qədər yüksək ol. Termohəssas sözü və yaxud da tez qızan nöqtələr sözü, kassa çeki ifadələri bu printerin olduğunu sizə bildirəcək əlbəttə. Printerlə bağlı sonuncu səhifədə printerinə xüsusiyyətləri, onun işləmə qabiliyyəti, rəngi imkanları, əməliyyat prinsipi, qrafiki imkanların olub-olmaması, çap sürəti, çap keyfiyyəti və qiyməti. Gəlin biz yavaş-yavaş sona yaxınlaşmağa. Bizim növbəti quruğumuz plotterdir. Buna həmişə deyirlər printerin böyük qardaşıdır. Çünki bu qurğu printerin bacarmadığı daha böyük ölçülü kağızlar, yəni A0, A1, A2 tipli kağızlar üzərinə çertyojları və yaxud digər qrafik məlumatları yüksək dəqiqliklə çəkə bilən qurğudur. Böyük ölçülü kağızlar üçün barabanlı növündən, nisbətən kiçik ölçülü kağızlar üçün isə planşetli növündən istifadə olunur. Amma testə sual düşərsə ploter nədir? Nə cavab verirsən? Böyük ölçülü kağızlar üzərində qrafik informasiyanı çap edə bilən qurğudur. Testik. Proyektor nədir? Proyektorun nə olduğunu bilirik. Görentini böyük ölçüdə göstərmək üçündür. Monitorda olduğu kimi VGA, DVI və HDMI portlarından istifadə olunur. Səs üzaldan və qulaqlıqlar səsin fiziki mühitə yayılması üçün lazım olduğuna görə Bu qurğular da çıxış qurğusu sayılır. Onlar da AUX və USB ilə birləşdirilir. Nəhayət son 2 səhifə. Giriş-çıxış qurğuları. Giriş-çıxış qurğularının adi digər qurğulardan fərqi ondan ibarətdir ki, bunlar iki hissəlidir. Yəni həm məlumatı daxil edə bilər, həm məlumatı xariz edə bilər. Misal üçün birincisi bunlardan modemdir. Modem rəqəmsal və analog çevrilmələri işləyir. Yəni analog siqnalları rəqəmsalara, rəqəmsalı analoga çevirir və bir nöqtədən digər bir nöqtəyə məlumatı həm göndərə bilir həm də qəbul edə bilər. Buna görə modem giriş-çıxışdır. Növbəti qurğumuz faksdır, faks Fox modemidir. Hansı ki, bu qurğunun köməyi ilə ə, telefon xəttinə bənzər bir xəttdən bu da istifadə edilirdi. Əlbəttə mən burada qoyduğum şəkil ə, biraz bahalı versiyasıdır. Azərbaycanda bəlkə bu versiya ya bir dənə, iki dənə olub ya ümumiyyətlə olmayıb. Sovet dövründə bunun biraz daha klassik versiyasından istifadə edirlər. Düşün ki, kağız üzərində məlumatların göndərilib qəbul edilməsi üçün lazımdır. SMS-in olmadığı vaxtlarda çox populyar bir üsul idi və dövlət tərəfindən də tanınan bir quru idi. Məsələn, sən 20 il bundan qabaq getmisən Bakıya, sənədlərin qalıb rayonda. Rayonda paxs formasında, fotokopiya formasında onu Bakıya göndərirdin və dövlət də onu qəbul eləyirdi. Rəsmi sənəd kimi. Aydındır? Əsasən amma mətn belə deyim, mətn mesajlarını göndərmək üçün lazım idi. Hətta də daha şəkilləri çox dəstəylərdi. Çeşitli növbəti touch screen monitor. Adi monitordan fərqli olaraq bu monitor təkcə çıxış qurğusu yox, həm giriş, həm çıxışdır. Çünki adi monitora biz barmaqla müdaxilə eləyə bilmirik, lakin bu monitora biz müdaxilə eləyib, çöldən əmr daxil eləyə bilirik deyənə həm giriş, həm çıxışsa. Növbəti qurğulardan şəbəkə kartı və səs kartı. Sizcə niyə bu giriş-çıxış olar ki? Şəbəkə kartı demişdik ki, şəbəkəyə qoşulandan sonra bir kompüterdən digər kompüterə göndərmək və qəbul etmək üçündür. Ona görə giriş-çıxışdır. Səs kartı çöldən mikrofonla səsimizin kompüterə daxil edilməsi və içəridən səsinin də səs gücləndirici ilə fiziki mühitə yayılması üçün nəzərdə tutulub. Bu da özünüz -öz görürsüz, iki hissəli bir, yəni iki funksiyalı bir qurğudur. Səs qarnituru bəzən deyirlər tələbələr ki, mənim naushnikimdə mikrofon var. Necə ola bilər ki, siz ona çıxış qurğusu deyirsiniz? Bəli, əgər sizin qulaqlığınız həm də mikrofonla təmin olunubsa, deməli bu səs qarniturdur və həm giriş, həm çıxış qurğusudur. Növbəti sonuncu qurğumuz isə disk sürücüləridir. Bunlar hansılardır? CD-ROM və DVD-ROM. Bu qurğuların işi diskin üzərinə həm məlumatı yazmaq, həm də yazılan məlumatı oxumaqdır ki, bu da həm giriş, həm çıxış anlamına gəlir. Sonuncu səhifədə isə sizə qurğuların qarışdırmamağınız üçün xarakteristikalarını ayrı-ayrılıqda vermişəm. Test üçün problem yaranmaz. Videonu dayandırıram, ikinci sual cavabımıza başlayırıq.